rəssam xanımımızı dəvət eləmək istəyirəm bura. Xoş gəlmisiniz və bu sürpriz yəqin ki, buyur, bu sürpriz sənin üçündür. Gör necədir, bəyənirsən Rövşən? Kopya elə mənə. Buyur, oxşuyur. Oxşuyur, hə? Amma nə ilə çəkilir, nə ilə bu hazırlanıb? O qumlandır. Nə? Qum. Torpaq. Hə, torpaq, qumdan. Bəli. Özünüzü təqdim eləyin. Mən Ella Əzizbəyova. Ella. Rövşənin fanatısınız, yoxsa qohumusunuz, düzünü deyin. Bizim fəxrimizdir. Çox sağ olun. Volkanvar il Azero, mənası bil Azərbaycanlı deməkdir. İspan dilində tərcümədə, onu da yaradıb, sağ olsun. Təşəkkür. Gözəl, təşəkkür edirəm, çox sağ olun. Və gəldiyinizə görə, belə gözəl bir hədiyəyə görə. Bu bizim evdə ən gözəl yerdə asılacaq. Hə, çərçivə də vurarsan bunun mütləq kənarına, gözəl olar. Çox sağ olun, təşəkkür. Hə, və bir də o nə işdə elə? O da sizə sürprizim var. Aha, onu bəlkə bir də zəhmət olmasa buradan gətirin, qoy hər kəs görsün. Amma öz aramız elə bir daha kök düşmüşəm, hə, orada. Topuş vaxtıyız. Amma gözəl. Mən indi 30 ildən sonra belə olacam. Amma çox gözəldir. Çox sağ olun, təşəkkür edirəm. Bu, indi bunlar indi sonra qopmayacaq? Xeyr, qalır. Xeyr, yəni belə qalacaq. Bəli. Təşəkkür edirəm, əzizim. Çox sağ olun, minnətdaram.